prezidentin ayırdığı, prezidentin ayırdığı 60 milyon pula, bunların gətirdiyi material budur. Baxın, taxtalar çürük, nəzik, pol taxtasına baxın. Nəzik, çürük, daşlara baxın. Da, sarı daşlar, hamısı oyulur, bax, qırıq-qırıq oyuluq 20 qəpilik daşlar. Bərdə şəhərində Qarabağ qazisi üçün çürük taxtadan ev tikilir. Bu haqda məlumatı şikayətçinin özü verib. Şikayətçi tərəfin sözlərinə görə evin tikilməsi üçün istifadə edilən qum və daş da yararsız haldadır. Bu Qarabağ əlinə tikilən evdir. Baxın taxtalara, baxın çürük taxtalar. Bərdə rayonu Qarabağ. Yeni Daşkənd. Babayev Xəyyam Kərimoğluna tikilən evdir. Baxın. Prezident ayırdığı pulu gətirib vermirlər. Pul ayrılır. Prezidentin ayırdığı, prezidentin ayırdığı 60 milyon pula, bunların gətirdiyi material budur. Baxın, taxtalar çürük, nəzik, pol taxtasına baxın. Nəzik, çürük, daşlara baxın. Da, sarı daşlar. Hamısı oyulur, bax, qırıq-qırıq oyuluq 20 qəpilik daşlar. Quma baxın. Qara qum, yararsız bir qum gətiriblər, Qarabağ əlinə ev tikirlər. Qarabağ əlinə tikilən ev budur. Prezidentin ayırdığı 60 milyon Bərdə rayonu Yeni Daş kəndində tikilən Qarabağ əlinə tikilən evdir. Daşlara baxın. Heç nə daş yarayır, nə qum yarayır, nə taxta yarayır. Sosial müdafiə fonduna da şikayət eləmişik. Vüqar müəllimin qəbulunda olmuşuq. İşimizə baxan yoxdur. Prezidentə müraciət edirik ki, görsün ki, ictimailəşdiririk ki, ayırdığı 60 milyonu Qarabağ əllilərinə vermirlər. Qarabağ əlli kontujunun adamdır, əsəbləşir. Dövlət əleyhinə çıxardılar, özləri qəsdən. Bayadar Babayev Xəyyam Kərimoğlu. Baxın quma. Keyfiyyətsiz qumu maşınlarla gətirib töküblər bura. Bütün Respublika, Bərdə qumundan istifadə eləyir. Daha Avropa da eləyir. Mənim bu tikiləcək evimdən məsafəmiz hərəsə 500-600 metrdir, 1 kilometrdir deyil. Bunu buradan gətirmirlər, yevlağın gedib tozunu gətiriblər. Yararsız qubuqunu gətiriblər. Bu nə hörmətsizlikdir? Prezident pul ayırıb. Proraq deyəndə nədir? Proraq odur ki, paçtalyonsan, apar çatdır. Niyə vermirsən? Ma prot gedə bilirsən sə, İlham Əliyevə prot ged. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq.